Bərdədə tanışı, 1988-ci il təvəllüdlü Şəhriyar Məmtiyevlə birləşərək qardaşı Səxavət Nəzərovu öldürən 1984-cü il təvəllüdlü İnayət Nəzərovun cinayət işi üzrə məhkəməsi prosesi başa çatıb. Asabakom Qafqaz İnfo-ya istinadən xəbər verir ki, Gəncə Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə hər iki şəxsə 18 il 6 ay həbs cəzası verilib. Qeyd edək ki, hadisə ötən ilin avqustunda baş verib. Belə ki, İnayət dostu Şəhriyarla qabaqcadan əlbir olaraq Hacalı kəndi ərazisindəki subarteziyan quyusunun yanında Səxavət Nəzərova müxtəlif dərəcədə bədən xəsarətləri yetirib, daha sonra sonuncunun ölmədiyini görüb, onu transformatorun içərisinə salaraq qəsdən öldürüblər. Hadisənin baş verilməsinə isə qısqanclıq səbəb olub. Bu barədə İnayət Nəzərovun özü məhkəmədə ifadəsində bildirib. O qeyd edib ki, ötən ilin fevralında Səxavət Nəzərov onun arvadı ilə cinsi əlaqədə olub və bunu gözləri ilə görüb. Hadisədən sonra İnayət arvadı ilə boşanıb, bundan sonra İnayət Nəzərovun qardaşı Səxavətlə münasibəti kəskinləşib, hətta Səxavəti döyərək ona xəsarət yetirib. Ağdam rayonuna sel gəlib. İnavaskom treneri sınavda xəbər verir ki, sel rayon ərazisindən keçən Xaçınçay çayına gəlib. Hazırda davam edən Daşqın çay yatağı boyunca rayonun Qərivən kəndi ərazisi və Bərdə rayonu ərazisindən keçən kəndənin bir hissəsində müşahidə olunur. Qeyd edək ki, ötən gün Göranboy rayonuna dəhşətli sel gəlib.